Bəli, əvvəlcə qəfəsə Ramon Rüstəmov dəvət olunur. Ağır çəkidə qeyd etdim ki, bu qarşılaşmadır. Bir qələbəsi var Ramon Rüstəmovun. Bir döyüş keçirib və onu da qələbə qazanıb. Görək növbəti döyüş necə alınacaq onun üçün. Rəqibi bir daha qeyd edim. Elgün Yusubov olacaq. Elgün də bir döyüş keçirib, bir qələbə qazanıb. Hər iki idmançı üçün bu ikinci qarşılaşmadır. İlk döyüşləri uğurla alınıb. Görək, hansı tərəf bu uğurlu seriyanı davam etdirəcək? Ramon Rüstəmov haqqında indi məlumat veriləcək. Yoxsa əvvəlcə Elgün Yusubov dəvət olunacaq, bəli, ondan sonra artıq hər iki idmançı haqqında məlumat veriləcək. Ramon Rüstəmov artıq qəfəsdədir. Elgün Yusubovu gözləyirik. Məlumat var mı idmançılar haqqında? Belə tanımıram bunları, sözün açığı. Görək. Amma fiziki çox güclü idmançılara oxşayırlar. Bəli. Ağır çəkili. 93 plüsdür səhv eləməsə. Maraqlı döyüş gözləyir bizə. Belə hiss edir. Maraqlı döyüş gözləyir bizə böyük ehtimalla. Ged-gedə ucu maraqlı döyüşlər. Ağır çəkili adətən nakaotlarda olur. Tez-tez nakaot. Nakaot üstünlüyü çoxdur. Ağır çəkidə zərbələrin tutarlığı, ağırlığı daha yüksək olduğuna görə nakaotlar da qeyd alınır, nakdaunlar olur. Və hər iki idmançı haqqında məlumat verilir hal-hazırda. Və döyüş başladı. İlk raunda start verildi. Ramon Rüstəmov, Elgün Yusubova qarşı və dərhal parterə salır rəqibini. Elgün Yusubov aktivdir, çox aktiv başladı qarşılaşmaya. Amma ayağa qalxdı Ramon Rüstəmov. Və növbəti fən. Bu dəfə Ramon Rüstəmovdan. Boğucu fən götürüb ona. Bəli, budur. Döyüş qutarı. Bax belə, Elgün Yusubov. Tez bir zamanda məsələni öz xeyrinə həll etdi. Nə deyə bilərsən? Yaxşı döyüş idi. Parlaq qələbə idi. Parlaq qələbə idi. Edqat müəllimin tələbəsidir. Bəli. Ramon Rüstəmov məqlub oldu. Elgün Yusubov döyüşün qalibi oldu. Erkən bitdi qarşılaşma. Mən stoika gözləyirdim. Bəli, ayaq zərbələri ilə bol bir qarşılaşma, amma olmadı. Sürpriz bir nəticə deməzdim, sürpriz bir yekun oldu. Vaxtından əvvəl boğdu fəndə. Bax, burada fikir veririk. Üstəm yaxşı braso qatmışdı, amma Elgün Yusubov əl çəkmədi boğazını. Və istədiyinə nail oldu. Parlaq qələb oldu bu Elgün Yusubov. Buradan çıxmaq çox çətindir.